Salam uşaqlar, hər birinizi salamlayıram. Bu videoda 7-ci sinif riyaziyyat dərsliyi kitabından səhifə 89-da olan misalların davamını izah edirəm. Mövzumuz soğadlı və onun standart şəkliydi. Deməli, 3-cü misala davam edirik. 3-cü misalda veribdir, çox verilmiş soğadlıların hədlərini və dərəcəsini yazın. Deməli, 3x üstü 5, üstə gəl 2x üstü kubu çıxılsın 4. Birinci soğadımız bu şəkildədir. Bunun hədləri necə olur? Deməli, birinci həddi 3x üstü 5, ikinci həddi 2x kubu, üçüncü həddi isə mənfi 4. Mütləq mənfi 4 yazmalısınız. Çünki bu soğadlı nə idi? Bir hədlərin cəbri cəminə deyilirdi. Bu üstə gəl mənfi 4 deməkdir. Yəni, bunun üçüncü həddi mənfi 4-dür. Müsbət 4 yox, mənfi 4-dür. İndi dərəcəsi bəs neçə olur? Bu soğadının dərəcəsi təbii ki, ən yüksək bir hədinin dərəcəsini götürürük. Bu da 5-dir. Görürsünüz, bunun dərəcəsi 5, bunun dərəcəsi 3, bunun dərəcəsi 0. Deməli, bizim soğadının dərəcəsi 5-ə bərabərdir. Bax belə, dərəcə olur 5. Növbəti B bəndini yazaq. B bəndində, indi soğadını köçürmürəm yer tutmasın. Hər birini buradan yaza bilək deyəm. B bəndinə baxıram. B bəndindəki soğadının hədləri nə olur? 2x üstü 4. 2x üstü 4. Belə nöqtəli vergüllə yazım. İkinci həddi nədir? Mənfi 3x. Üçüncü həddi nədir? 2. Dərəcə nə olur? Bu soğadının dərəcəsi. Baxaq. Ən yüksək bir həddinin dərəcəsi 4-dür də. Deməli, soğadımızın dərəcəsi 4-dür. Sonra C bəndi. Birinci hədd x üstü 5. İkinci həddimiz x üstü 4, üçüncü həddimiz mənfi 2x kvadratı, dördüncü həddimiz mənfi 1. Dərəcə nə olur? Dərəcə təbii ki, ən yüksək bir həddin dərəcəsi 5 olduğuna görə dərəcə olur 5. Növbəti Ç bəndi 2m üstü 6 üstə gəl 7. Üstə gəl yazmayaq da. Birinci hədd 2m üstü 6, ikinci hədd 7-dir. Dərəcə də təbii ki, 6 olacaq. Ən yüksək bir hədinin dərəcəsi. D bəndi 4, x, y üstü 6, üstə gəl, x, y-in kvadratı, üstə gəl yazmayaq, nəyində çəstək. Birinci hədd deməli 4, x, y üstü 6, ikinci hədd x, y-in kvadratı, üçüncü hədd mənfi x kvadratı, dördüncü hədd y üstü 8. Dərəcəmiz nə olur? Dərəcə, baxıram bir hədlərin dərəcələrinə. Bunun dərəcəsi nədir? 1 üstə gəl 6, 7-dir. Bunun dərəcəsi 1 üstə gəl 2, 3-dür. Bunun dərəcəsi 2-dir. Bunun dərəcəsi 8. Ən yüksək dərəcə neçədir? 8. Deməli, bizim çoxədlimizin dərəcəsi 8-ə bərabərdir. Bax, buradan yazıram. Dərəcə 8-dir. Növbəti sonuncu E bəndi. A kubu. Birinci hədd A kubu. İkinci hədd mənfi B-S. Üçüncü əl isə mənfi 7-dir. Dərəcəmiz deməli olur, təbii ki, 3. Bax, bunun dərəcəsi 3-dür, bunun dərəcəsi 2-dir, bunun dərəcəsi 0-dır. Ən yüksək dərəcə 3 olduğuna görə soğadımızın dərəcəsi də 3-ə bərabər olur. Bax, bu şəkildə göstərək yekunda. Aha, indi baxaq 4-cü misala. 4-cü misalda deyil, oxşar toplananları islah edərək soğadları standart şəkildə gətirin. A bəndi verib 10x çıxılsın 6xy üstə gəl 3xy. Burada oxşar toplananlar hansılardır? Bax, biri budur, biri bu. Bax, bunlar oxşar toplananlardır. Çünki yalnızca əmsalı ilə fərqlənirlər bir-birindən. Deməli, ondan bu ikisini islah edirik və cavabı yazırıq. 10x olduğu kimi qalır, bunu oxşar toplanan yoxdur. Mənfi 6xy üstə gəl 3xy. Mənfi 6-ın üstünə 3 gələni nə edir? Mənfi 3. Deməli, bunu islah edəndə mənfi 3 x y. Bax, sərbəst şəkildə yazmış olduq. İndi B bəndi. 4x üstü 4 çıxılsın 5 x üstə gəl 9 x kvadratı çıxılsın 7 x üstü 4 üstə gəl 6 x. Baxıram, oxşar toplananlar hansılardır? Bax, bununla bu oxşardır. Sonra, bax, x, bunlar oxşardır. X kvadratını oxşar toplanan yoxdur. Bax, görürsünüz, oxşanları tapdıq. İndi hesablayıram.
Deməli, 4x üstü 4 çıxılsın 7x üstü 4. Nə eləyir? Mənfi 3 x üstü 4. Yəni, yalnızca əmsalları hesablayıb, yanına dəyişəni olduğu kimi saxlamaqla biz bunu islah edə bilərik. Sonra, deməli, mənfi 5 x üstü gəl 6x. Mənfi 5 üstü 6 gəlir nə eləyir? 1 eləyir, o da x. Üstü gəl 9 x kvadratı. Bax, bu şəkildə, deməli, biz bunu islah edərək, standart şəklə gətirmiş olduq. Sonra C bəndi. Mənfi 0 tamında 7. Ay, o deyil. 5-ci misala keçdi. 6AB çıxılsın. 11AB üstə gəl 3A kvadratı. Burada oxşar toplamlar hansılardır? 6AB ilə mənfi 11AB. Deməli, bunları islah eləsək, mənfi 5AB qalır. Üstə gəl 3A kvadratı. Belə, bu şəkildə, standart şəkildə yazdıq. Növbəti, sonuncu C bəndi. 5A kubu 5A kubu üstə gəl A kvadratı sonra çıxılsın 12 üstə gəl 2A kvadratı aha, üstə gəl A kubu çıxılsın A, çıxılsın 30. Çoxədlimizi yazdıq. İndi baxaq. Oxşar toplananlara. 5A kubu, burada da A kubu. Oxşarda 5A kubu üstə gəl A kubu nə eləyir? 6A kubu. Sonra A kvadratı üstə gəl 2A kvadratı. Hesablasaq 3A kvadratı. Bax, bunlar oxşar oldu. Sonra oxşarlar. A-ya oxşar yoxdur. Elə olduğu kimi saxlayırıq. Deməli, bax bu, mənfi 12 çıxılsın 30. Bax, bunlar da oxşar bir hədlərdir. Mənfi 42 elədir hesablayanda. Və bu şəkildə, deməli, çox hədimizi standart şəklə gətirmiş olduq. Ümumi hamısını göstərək. Aha. 4-cü misalda bu şəkildə yekunlaşdırdıq. İndi baxaq 5-ci misala. 5-ci misalda deyir ki, verilmiş çox hədlərdən 3A kvadratı plus B ifadəsinə bərabər olanı müəyyən edin. Biz əvvəlcə verilmiş ifadələri deməli, standart şəklə gətirməliyik. Gətirəndən sonra baxırıq görək hansı bizə verilmiş bu ifadəyə bərabərdir. Çıxılsın A kvadratı üstə gəl 17B. Çıxılsın B. Aha. Gəlin bunu əvvəlcə islah edək. 4A kvadratı çıxılsın A kvadratı. Eləyir 3A kvadratı. Sonra mənfi 4B üstə gəl 17B çıxılsın B. Hesablasaq 13B, bu da 12B. Aha, bunu standart şəklə gətirdik. İndi B bəndi. Görsünüz, verilmiş ifadəyə bərabər olmadı. Bax, buna bərabər olmadı. İndi B bəndini yazıram. 12A kubu çıxılsın 9B çıxılsın 9A kvadratı üstə gəl 6B üstə gəl B. Oxşar toplanları islah edək. 12A kubu. Aha, buna oxşar olan yoxdur. Olduğu kimi saxlayıram. Burada A-ya baxsaq, 9A kubudur bəlkə. Bəlkə səhv veriblər, burada 12A kvadrat olmalıdır. Hər halda ki, burada səhv düşüb, ya da ki, elə bu şəkildə yazırıq. Neysə, necə yazılıb, elə həll edək. Görək, obsivariyyətlərdə cavab tapmasaq, deməli, burada kvadrat verməli idilər. 12A kubu çıxılsın 9A kvadratı. İndi B-lərə baxıram. Mənfi 9B üstə gəl 6B. Eləyir mənfi 3B. Üstünə də B gələndə eləyir mənfi 2B. Bunu da standart şəkildə gətirdim. Necə yazıblar misalı o şəkildə standart şəkildə gətirdim. C bəndinə baxaq. Mənfi 0 tamında 7A kvadratı çıxılsın 7B. Çıxılsın 2 tamında 3A kvadratı üstə gəl 8B. İndi oxşar toplananlara baxıram. Mənfi 0 tamında 7A kvadratı ilə mənfi 2 tamında 3A kvadratı. Hesablasaq, mənfi 0 tamında 7 çıxılsın 2 tamında 3 eləyir mənfi 3A kvadratı. Burada da mənfi 7B üstə gəl 8B eləyir B. Deməli, cavabımız oldu mənfi 3A kvadratı üstə gəl B. Növbəti, sonuncu bəndə baxıram. 1 tamında 8A kvadratı. Çıxılsın 4 tamında 2B
üste gəl 1,2 A kvadratı, üste gəl 5B, üste gəl 0,2B. İndi baxıraq oxşar toplananlara. 1,8 A kvadratı, üste gəl 1,2 A kvadratı. Oxşar bir hədlilərdir. Hesablasaq 1,8-in üstünə 1,2 gələndə 3 A kvadratı. Növbəti mənfi 4,2B üstə gəl 5B eləyir. Deməli 0,8B. 0,8B-nin də üstünə 0,2B gələndə eləyir 1B. 1 də yazılmır, yazılır B. Deməli, bax bizdən nə istəyirdi? Nəyə bərabər olan? 3 A kvadratı plus B ifadəsinə bərabər olan. 3 A kvadratı plus B ifadəsinə bərabər olan hansı oldu? Baxın nəticədə. Ç bəndi oldu. Deməli, Ç bəndi 3 A kvadratı plus B-yə bərabərdir. Baxaq növbəti 6-cı misalı. 6-cı misalda deyir ki, çoxədləri standart şəklə gətirin. Bu çoxədlərdən hansına sərbəst sədri 0-dan fərqlidir? Hər çoxədinin dərəcəsini yazın. Gəlin elə bunun ardından yazaq. Bərabərdir. Baxırıq. Mənfi 4P. Üstə gəl 4P. Mənfi 4P-nin üstünə 4P gələndə 0 edir. Bunlar getdi. Bunları hiç yazmıraq. Sonra 21P kubu. Burada qalır. 21P kubu. Burada da bir də oxşar hədlər. Bunlar var. Oxşar bir hədlər. Mənfi 8P kvadratı. Üstə gəl 7P kvadratı. Mənfi 8P kvadratı üstə gəl 7P kvadratı eləyir. Mənfi P kvadratı. Deməli, standart şəklə gətirdik bu çoxədini. Sərbəst sədri 0-dan fərqlidir. Bunun sərbəst sədri 0-dır. Görsün, sərbəst sədri yoxdur. Yoxdursa deməli 0-dır burada sərbəst sədri. Bu 0-dır. Dərəcəsini yazıram. Dərəcəsi nədir bunun? Bu 21P kubudur. Bu P kvadratı, mənfi P kvadratı. Bunun dərəcəsi 3-dür, bunun dərəcəsi 2-dir. Deməli, çoxədimizin dərəcəsi 3-ə bərabərdir. Ən yüksək dərəcəni götürürük. Daha sonra, deməli, yazaq ikincini. Buranı siləyək, qarışmasın. Aha, yazaq ikincini. İkincidə, baxıram. Aha, standart şəklə gətirməliyəm. Əvvəlcə, burada AA kvadratı var. Gəlin bunu, deməli, bu bir hədini standart şəklə gətirək. 2A kubu. Üstə gəl A kvadratı, çıxılsın 6 A kvadratı, üstə gəl A kubu, çıxılsın A. Aha, biz əvvəlcə bunu standart şəklə gətirdik. Daha sonra 2 A kubu, üstə gəl A kubu. Nə eləyir? 3 A-nın kubu. Daha sonra oxşar bir hədlilər. A kvadratı, çıxılsın 6 A kvadratı. Eləyir mənfi 5 A kvadratı. Bir də burada qalıb A. Bunu dolduğu kimi saxlayırıq. Deməli, bu da bizim çoxədinin standart şəkli. Bəs dərəcəsi nədir? Dərəcəsi, bax bunun dərəcəsi 3-dür. Bunun, bu bir hədinin dərəcəsi 2-dir, bu bir hədinin dərəcəsi 1-dir. Ən yüksək dərəcə 3 olduğuna görə deməli çoxədinin dərəcəsi də 3-ə bərabərdir. Belə, bunları silək, sonra C və Ç bəndlərini yazaq. İndi C bəndinə baxıram. Əvvəlcə yenə bunu standart şəklə gətirməliyəm. 8x üstü 6. xx üstü 5-ə vuranda x üstü 6. Üstə gəl. 3x üstü 5 çıxılsın. 5x-ün üstü 5 çıxılsın 6x-ün kubu. Standart şəklə gətirdik çox əlini. Daha doğrusu, standart şəklə gətirdik. İndi tam standart şəkildə deyil də hər bir hədini standart şəklə gətirdik. İndi çox hədini də standart şəklə gətirmək üçün oxşar bir hədləri islah eləməliyəm. 8x üstü 6 sonra bax 3x üstü 5 çıxılsın 5x üstü 5 eləyir mənfi 2x üstü 5 islah eləsək. Mənfi 2x üstü 5 çıxılsın 6x-ın kubu. Deməli, çoxədini standart şəklə gətirdik. Bəs dərəcəsi neçə olur? Bax, bunun dərəcəsi 6-dır, bunun dərəcəsi 5-dir, bunun dərəcəsi 3-dir. Bu qüvvətlərə baxıram da. 6, 5, 3. Deməli, ən yüksək bir hədinin dərəcəsi 6-dırsa, çoxədimizin dərəcəsi də olur 6. Daha sonra baxıram növbəti Ç bəndinə. Bunu da silək. Baxaq indi Ç bəndinə. Ç bəndində də aha, əvvəlcə hər bir hədini standart şəkildə yazmalıyam. 5-i 4-ə vuranda olur 20 A, B-nin kvadratı. Çıxılsın, 0,8-i 4-ə vuranda 3,2, B-ləri də vuranda olur B kubu. Sonra çıxılsın,
2-ni 3-ə vuranda 6, A, B-ni B-yə vuranda B kvadratı. Növbəti üstə gəl 3B-nin kubu çıxılsın 1. Aha. Hər bir hərfini standart şəkildə yazdıq. İndi oxşar bir hədlərə baxıram. Əvvəlcə B kublarına baxaq. Mənfi 3,2 B kubu, üstə gəl 3 B kubu. Eləyir mənfi 0,2 B-nin kubu. Sonra 20 AB-nin kvadratı çıxılsın 6 AB-nin kvadratı. Eləyir 14 AB-nin kvadratı. Yazıram 14 AB-nin kvadratı. Bir də qaldı. Çıx 1. Bizə nə demişdi? Bizə demişdi ki, bu çoxadlardan hansının sərbəst ədədi 0-dan fərqlidir? Baxın, sərbəst ədədi 0-dan fərqli olan deməli sonuncu çevrəndidir. Bax, bunun sərbəst ədədi 0-dan fərqlidir. İndi dərəcəsini müəyyən edək. Bax, bu bir hədinin dərəcəsi 3-dür. Bu bir hədinin dərəcəsi 1 üstə gəl 2, 3-dür. Bu da 0-dır. Ən yüksək dərəcə 3-dür. Deməli, çoxadımızın dərəcəsi 3-ə bərabərdir. Belə, misalı yekunlaşdırdıq. İndi baxaq 7-ci misala. 7-ci misalda deyir, çoxadlərin dərəcəsini təyin edin. Ayrı-ayrılıqda baxırıq. A bəndi. Bax, ayrı-ayrılıqda bir hədlərin dərəcələrinə baxıram. Bunun dərəcəsi 6-dır, bu bir hədinin dərəcəsi. Bu bir hədinin dərəcəsi 7-dir, bu bir hədinin dərəcəsi 1-dir, bununki 0-dir. Ən yüksək dərəcəli bir hədinin dərəcəsi neçə oldu? 7. Deməli, çoxadlımızın dərəcəsi 7-dir. B bəndində bunun dərəcəsi 3-dür, bunun dərəcəsi 1-dir, bunun dərəcəsi 0. Ən yüksək dərəcəli 3 olduğuna görə çoxadlımızın dərəcəsi 3-dür. Burada bu 0-dır, bunun da dərəcəsi 1. Ən yüksək dərəcə 1-dir. Deməli, çoxadlının dərəcəsi 1-dir. Burada dərəcə 3-dür, daha doğrusu 2-dir, 1 üstə gəl 1, 2. Burada dərəcə 3-dür, burada dərəcə 2-dir, burada dərəcə 1. Ən yüksək dərəcə 3 olduğuna görə çoxadlının dərəcəsi olur 3. Burada çoxadının dərəcəsi 5-dir. Dəyişənlərin qüvvətləri cəminə baxıram da. Daha doğrusu, bir ədinin dərəcəsi 5-dir. 4 üstə gəl 1, 5. Burada 2 üstə gəl 3, 5. Burada da 0. Ən yüksək dərəcə 5-dir. Deməli, çoxadının dərəcəsi 5-dir. Burada bir ədinin dərəcəsi 2-dir. 1 üstə gəl 1, 2. Burada da 2-dir. Burada da 2-dir. Burada 0-dır. Deməli, elə çoxadımızın da dərəcəsi 2-yə bərabər olacaq. 8-ci misala baxıram. Deyə verilmiş çoxadlərdə oxşar ədləri islah edin və dəyişənlərin verilmiş qiymətlərini, çoxadının qiymətini tapın. Deməli, A bəndinə baxıram. Oxşar bir ədləri islah eləməliyik. A bəndində oxşar bir ədlər hansılardır? 2A kubu çıxılsın 6A kubu. 2A kubudan 6A kubu çıxanda nə qalır? Mənfi 4A'nın kubu. Sonra, bax, 3AB, burada da çıx 7AB. İslah eləsək, çıxılsın 4AB. Burada mənfi B kvadratı, üstə gəl 2B kvadratı. Nə eləyir? B-nin kvadratı. Baxın, oxşar bir hədləri islah elədik və çoxadlımızı standart şəkildə gətirdik. İndi A-nın da qiymətini bilirik, B-nin də qiymətini bilirik. Gətirib yerinə qoyuram. A 2-dir. Deməli, mənfi 4 vurulsun, 2-nin kubu eləyir 8. Çıxılsın, 4 vurulsun. A-nın qiyməti 2, B-nin qiyməti mənfi 6. Sonra, B-nin qiyməti mənfi 6-dırsa, bu da mənfi 6-nın kvadratı. Hesablasaq, mənfi 32, üstə gəl, 4-ü 2-yə vuranda 8, 8-i də 6-yə vuranda 48, üstə gəl, mənfi 6-nın da kvadratı 36. Mənfi 32 üstə gəl 48, eləyir 16. 16-nın da üstünə 36 gələndə, deməli, eləyir 52. Belə, birinci misalı yazdıq. İndi ikincini, B bəndini yazaq. B bəndində də baxıram, oxşar bir hədlilərə. 8 mn çıxılsın 8 mn. Eləyir nə? Mənfi 7 mn. Sonra, mənfi 6 mn-in kvadratı çıxılsın 6 mn-in kvadratı. Eləyir mənfi 12 mn-in kvadratı. Deməli, oxşar bir hədləri islah elədiyi çoxadını standart şəklə gətirdik. İndi m-in də, n-in də qiymətini bilirəm. Yerinə qoyuram. Eləyir nə? Mənfi 7 vurulsun, m-in qiyməti 0,5, n-in qiyməti mənfi 2. Çıxılsın, 12 vurulsun, m-in qiyməti 0,5,
n-in də qiyməti mənfi 2-nin kvadrat etməli yazırıq. Bərabərdir. Deməli, 0,5-i 2-yə vuranda 1 eləyir də. Mənfilər də gedir 7. Burada 0,5-i mənfi 2-nin kvadratı 4-ə eləyir. Axı, 4-ə vururam. Eləyir 2. 2-ni də 12-yə vuranda 24. 7 çıxılsın 24. Doğru cavab eləyir. Mənfi 17. Bax, bu şəkildə hesabladıq. Sonra baxıram sonuncu C bəndinə. Sonuncu C bəndində deməli x-in də qiyməti, y-in qiyməti burada verilibdir. İndi deyək ki, bu bərabər qoyub bunu həll edirik də. Aha, belə yazaq onda C bəndi. 10x-y-in kvadratı, burada da 9x-y-in kvadratı. 10-un üstünə 9 gələndə 19, x-y-in kvadratı. Çıxılsın, bu da olduğu kimi qalır. 12x kvadratı y. İndi x-in qiyməti 3-də 1, y-in qiyməti 9. Gətirib yerinə qoyuram. 19 vurulsun 3-də 1, y-də 9-dur, kvadratı eşitdir 1. Çıxılsın, 12 vurulsun x kvadratı. X 3-də 1 isə kvadratı 9-da 1, y-də 9-dur. İndi 3 ilə 81-i ixtisar eləsəm, burada 1 qalır, burada 27. 27-ni vururam 19-a. Eləyir 63, 6 yadda 18, 24, 7, 2, 3, 11, 1 yadda 4, 513. 513 çıxılsın, da 9-da ixtisar gedəndə 12. 513-dən də 12-ni çıxanda cavab qalır, deməli, 501. Cavabımız oldu bu şəkildə. Baxaq indi növbəti misala. Deməli, 9-da deyir ki, bir hədlilərdən bir neçəsini seçin və A bəndində standart şəkildə çox hədli yazın. Standart şəkildə çox hədli biz yaza bilmək üçün, deməli, biz burada həm standart şəkildə bir hədlilər seçməliyik, həm də oxşar olmayan bir hədlilər seçməliyik ki, biz bunların cəmini yazanda, cəbi cəmini yazanda standart şəkildə çox hədlə bax. Deməli, baxıram, bax, 4A. Birini 4A seçdim. Birini də tutaq ki, seçirəm, mənfi 3AB. Birini də seçirəm, 7A kvadratı. İndi bax, burada nə A kvadratını seçməli deyiləm, nə 9AB-ni seçməli deyiləm, nə də 5A-nı. Çünki bunları seçsəm, biz burada oxşar bir hədlilər seçmiş olacaq. Oxşar bir hədlilər seçirəmsə, biz bunu standart şəklə gətirməliyik də. Daha sonra oxşar bir hədlilər islah eləməliyik ki, standart şəkli çox hədlilər var. Ona görə bunları heç qabaqcadan seçmirəm. Seçmirəm ki, biz burada elə birbaşa, deməli, standart şəkli çox hədli yaza bilmiş olaq. Mənfi 3AB, üstə gəl 7A kvadrat. Bax, 3 dənəsini seçdim və bu şəkildə standart şəkildi çox hədli yazdım. B bəndində nə deyil? Oxşar hədləri olan çox hədli. İndi oxşar hədlər seçməliyəm. Bax, bir də məsələn 4A-nı seçirəmsə, məsələn bir də 7A kvadratını seçirəmsə, bax, bunları oxşar olan bir hədlər hansılardır? Bax, 4A-ya oxşar olan 5A var. Üstə gəl 5A, 7A kvadratına oxşar olan mənfi 8A kvadratı var. Bax, bu da buna oxşar olan çox hədli. Bax, bu şəkildə 4 dənə bir hədlini seçdik və oxşar hədləri olan çox hədli yazmış olduq. C bəndində isə deyir, verilən bütün bir hədləri istifadə etməklə standart şəkildə 2 çox hədli tərtib edin. Verilən bütün bir hədlləri istifadə etməklə standart şəkilli 2 çox hədlə tərtib edin. Deməli, ayrı-ayrılıqda 2 ilə çox hədlə tərtib etməliyik və verilən bütün bir hədlərdən istifadə eləməliyik. Aha, deməli, onu da yazıram. Məsələn, birinci seçirəm, mənfi 3AB, məsələn, üstə gəl 7A kvadratı. Daha doğrusu 7-ni seçməyə, indi 8-i seçək. Bayaq 7-ni seçmişdik də. Çıxılsın 8A kvadratı, üstə gəl 5A. Görürsünüz, verilən, deməli, bir hədlərdən 3 dənəsini istifadə elədim və standart şəkildə çox hədli yazdım. Digər 3 dənəsini də istifadə edib, başqa standart şəkildə çox hədli yazdım. 4A,
nədən istifadə eləməmişəm? Üstəgəl 9AB, bir də istifadə eləmədim, üstəgəl 7A kvadratı. Bax, bütün bir hədlərdən istifadə elədim və 2 dənə standart şəkilli çoxhədli yazmış oldum. Belə, 9-cu misalda yekunlaşdırdıq, daha sonra baxıram 10-cu misala. 10-cu misalda deyir ki, verilmiş çoxhədli ifadələri çoxhədli şəklində yazın. Biz bilirik ki, bax, bu ifadələri, bu bir rəqəmdir və biz bunu yaza bilərik, bax, belə, 100C üstəgəl, 10B üstəgəl A şəklində, yəni mərtəbə toplamlarının cəmi şəklində yaza bilərik. Bax, indi verilmiş ifadələri görsünüz, çoxhədli şəklində yazmış olduq belə yazmaqla. B bəndində A, B, C. Çıxılsın A, B. İndi A, B, C-ni yaza bilərəm mi? 100A üstəgəl 10B üstəgəl C. Çıxılsın, indi A, B-ni yazıram. 10A, burada mötərizədə yazıramsa üstəgəl B yazıram. Mötərizəsiz yazıramsa qarşıdakı çıx, bunu çıx B eləyir. Bax belə. İndi burada bizə standart şəklində yaz demir deyə, bunu standart şəklə gətirməyə də bilərsiniz. Və yaxud oxşar bir hədləri islah edərək standart şəklə də gətirə bilərsiniz. İndi burada standart şəklə gətirin demir. Deyir, verilmiş ifadələri çoxhədli şəklində yazın. Biz də elə çoxhədli şəklində yazdıq. Daha standart şəklə gətirmirəm. Çünki demir. Desəydi standart şəklə gətirərdik. A 0C üstəgəl AC. İndi birinci rəqəmi yazıram 100A, üstəgəl 0 yazmağın mənası yoxdur, üstəgəl C, üstəgəl 10A, üstəgəl C. Bax, bu şəkildə deməli çoxhədli şəklində yazmış olduq. C bəndində CAB, üstəgəl CA bərabərdir. CAB-ni yazıram 100C, üstəgəl 10A, üstəgəl B. Mərtəbə toplanan cəmi şəklə yazdım. C-A-nı da yazıram. 10C üstəgəl A. Bax, belə saxlayıram elə. D bəndində A, B, C üstəgəl B, C, A. A, B, C üstəgəl B, C, A. Aha, belə. A, B, C-ni yazıram. 100A üstəgəl. Burada yazıram 10B üstəgəl C. Üstəgəl BCA rəqəmi də yazıram 100B, üstəgəl 10C, üstəgəl A. Bax, bu şəkildə, çoxhədli şəkildə yazmış olduq. Və sonuncu E bəndi. A, B, 9, üstəgəl 7A. A, B, 9, üstəgəl 7A. A, B, 9 rəqəmini yazıram, deməli 100A, üstəgəl 10B, üstəgəl 9. Üstəgəl 7A-nı da yazıram, deməli 70 üstəgəl A şəklində. Bax belə, verilmiş bütün ifadələri çoxhədli şəklində yazmış olduq. Yəni deyirəm, bunlar standart şəkildə yazılmış çoxhədli deyil. Yəni bizə standart şəkildə yaz demədiyinə görə standart şəkildə yazmadıq. Yox, əgər standart şəkildə yaz desəydim, neyəsidik? Oxşar bir hədləri islah edəsidik. Məsələn, bu standart şəkildədir, buna heç bir şeyə ehtiyac yoxdur. Burada amma standart şəkildə olmayanlar var. 100A çıxılsın 10A. Məsələn, bir yazıram da indi öyrənməyiniz baxımından. 100A-dan 10A çıxanda nə qalır? 90A. Burada 10B çıxılsın B. Eləyir 9B. Üstəgəl C. Bax, bizə verilmiş bu çoxhədlini standart şəkildə gətirdik. Bax, bu şəkildə. Məsələn, burada 100A üstəgəl 10A. Eləyir 110A. Üstəgəl C-nin üstünə C gələndə 2C. Bax belə. Yəni, bunu demədiyinə görə artıq eləmirəm. Amma desəydi ki, bunları da standart şəklə gətirin, biz oxşar bir hədləri islah edəsidik və standart şəklə gətirəsidik. Belə, verilmiş bütün ifadələri çoxhədli şəklində yazmış olduq. Bu da bu mövzuya aid sonuncu çalışmanın izahı idi. Bu videomuzda bu qədər. Sağ olun.